Dəfələrlə estetik əməliyyatlar etdirməkdə günahlandırılan Mina Hüseyn yayılan şayələrin yalan olduğunu dedi. İfaçı ATV Magazin onlarla proqramına estetik plastik əməliyyat etdirmədiyini bildirib. Vallah estetik heç nə etdirməmişəm. Sadəcə kökəlmişəm. Üzümdə heç bir şey yoxdur. Burun hər şey özümündür. Sadəcə dodağımda bir az dolğu var. Ona da çox peşmanam. Kaş ki etməzdim. İnşallah çıxartdıracam. Mina tək qüsurunu artıq çəkisində gördü. Bir az kökəlmişəm. Əməliyyatdan qorxuram. Düşünürəm ki, idmanla arıqlaya bilərəm.